Müəllimliyi olan həvəsi Elnara Həsənovanın uşaqlıq vaxtlarına təsadüf edir. O, 2015-ci ildə Sumqayıt Dövlət Universitetinin kimya müəllimliyi ixtisası üzrə təhsilini başa vurub. Müəllimlərin işə qəbulu üzrə imtihanından uğurla keçən Elnara Həsənova işləmək üçün təklif edilən 4 boş yerdən ilk olaraq Şəhid Şahmurad Nuriyev adına Şabran rayon Zeyvə kənd tam orta məktəbini seçib. Seçiminin yekun olaraq o bugündən sözü gedən təhsil ocağının şagirdlərinə kimyanın sirlərini öyrətməyə başlayıb. Uzqar dağ kəndi olmasına baxmayaraq şagirdlərinin dərs dediyi fəndən kifayət qədər biliyə malik olduğunu bildirir. Çox razıyam. Yəni kənd cəmaatı çox yaxşı, səmimi, mehribandılar. Şagirdlər hələ ki 3 sinifə girmişəm, 8-9, bir də ki 10. Uşaqlardan çox razıyam. Görürəm ki çox maraqlıdır. Yəni maraqlar böyüdü kimiyə. 207 nəfər şagirdi olan məktəbdə dərslər 2 növbədə keçirilir. Şagirdlərin təlim tərbiyəsi ilə 24 müəllim məşğul olur. Məktəbdə şagirdlərə bu vaxta kimi kimya fənni biologiya müəllimi tərəfindən tədris olunub. Bu da onların kimyadan yüksək nəticələr qazanmasında müəyyən problemlər yaradıb. Təhsil Nazirliyi xətti ilə imtahanlardan uğurla keçmiş müəllimimiz Elnarə müəllimə bizimlə bu ildən etibarən işləyəcək, çalışacaq. Bu da təhsilin keyfiyyətinə inanırıq ki, müsbət təsir göstərəcək. Şagirdlərimizin uğurlarına daha da artacaq. Onların uğur qazanması bizim uzalığımız, fəxrimizdir. Şabran rayon təhsil şöbəsi tərəfindən 2016-2017-ci tədris ili üçün Təhsil Nazirliyinə 62 vakant yer təqdim edilib. Artıq 46 müəllim ilkin mərhələdən keçib. Lakin rayonda hələ də 16 boş müəllim yeri qalmaqdadır. Elnur Abdurrəhmanlı, Murad Əsgərov, Şabran.